ərazilərimizdəki dəmir yollarına 45 milyon dollar ziyan dəyib. Ölkəmiz təzminatın ödənilməsi üçün beynəlxalq hüquq müstəvisində məsələ qaldırdı. Azərbaycan dəmir yollarının 240 kilometrdən çox sahəsi işğal altındadır. Mincivan dövrə deposu tam dağıdılıbdı. Depoda olan 10 ədəd müxtəlif markalı teplo-vagon blokadada da qalır. Onlara 14 milyon dollar həcmində ziyan dəyib. Horadiz Mincivan Qafan İmişli stansiyalarında texniki avadanlıqlar dağıdılıbdı. Burda isə yol təsərrüfatına dəyən ziyan 10 milyon dollardan çoxdur. Burada lokomotiv parkı var, oqun parkı var, rabitə siqnalizasiyası var ə yol infrastrukturu var. Yəni ümumilikdə 45 milyon avro dollarında zərər aldıyib. Bu bizə vurulan zərərdir. Bu eyni zamanda dəmir yol vasitəsilə Naxçıvana çıxış imkanlarımızı məhdudlaşdırmaqla əlavə xərclərə səbəb olub. Ölkəmiz isə işğal altında olan ərazilərimizdə müxtəlif sahəyə, o cümlədən dəmir yollarına dəyən zərərin əvəzinə təzminat şəklində ödənilməsi üçün beynəlxalq məhkəmələr qarşısında məsələ qaldırıb. Hal-hazırda bu il e, biz bunu sonlandırmalı, yekunlaşdırmalıyıq bu sənədlər tamamilə yekunlaşandan sonra buna beynəlxalq ekspertlərən baxış keçirdiləcəkdir. Həmin baxışdan sonra deyək ki, bu bir layihə, bir qətnamə layihəsində formatında hazırlanıb BMT-yə, Avropa Şurasına veriləcək. Bu təzminat hökmən Ermənistan tərəfindən Azərbaycana ödənilməlidir. İtki və tələfatların qiymətləndirilməsi üzrə işçi qrupundan bildirilib ki, əm əmlikdə Ermənistanın törətdiyi işğal nəticəsində ölkəmizə dəyən zərər 800 milyard dollardan çoxdur. Məhəmməd Cəfərlil elçini Badıfay Gülhəmidova çağırşıb. Biz bugünkü azadlığa, müstəqilliyə, rahat və firavan həyata görə